Hər il olduğu kimi istər liseyə təhsil ilinin sonunda yenidən açıq qapılar günü keçirdi. Liseyin şagirdlərinin elmi biliklərini təcrübədən keçirdiyi sərgi liseyin qonaqlarının marağına səbəb oldu. Burada dil ədəbiyyat, fizika, kimya, biologiya, məntiq və s. fənlər üzrə öz bilik və bacarıqlarını nümayiş etdirən istedadlı yeniyetmələr tədbirə gələn digər rayon məktəblilərinin şagirdlərinin də öz təcrübələrində iştiraklarına imkan yaradıblar. Bundan başqa liseyin şagirdlərinin iştirakı ilə keçirilən bilik və bacarıqların sərgiləndiyi tədbir digər məktəblərin şagirdləri üçün intellektual oyunlar da təşkil olunub. Oyunların qalibləri müxtəlif hədiyyələrlə mükafatlandırılıb. Mən burada bir çox intellektual oyunlarda iştirak elədim və iştirak edəndə də bir çox hədiyyələr qazandım. Burada ən çox biologiya bölməsində qan qrupunu öyrənmək yarışması daha yaxşı nəticələndi, yəni daha yaxşı oldu. Mənim bu məktəbdə şahidlərlə yəni təcrübələri daha yaxşı xoşuma gəldi. Quba şəhər Azad Məmmədov adına 2 nömrəli məktəbin kimya-biologiya müəlliməsi. Mən 3-cü ildir ki, uşaqları liseyə məktəbinə gətirirəm belə bir sərgiyə. Çox yaxşıdır, uşaqlar məmnunlar. Hətta səbirsizliklə hər ilin sonunu gözləyirlər ki, onlar bilirlər ki, adət-ənənəyə görə liseydə bilik sərgisi olur və biz səbirsizliklə bugünü gözləyirdik. Uşaqlar şad oldular, qan qruplarının təyini, kimya ilə maraqlı təcrübələrin əyani şəkildə şahidi oldular. Bir var adi reaksiyanı kitabdan oxusunlar, gözünü görəndə hətta passiv şagird də artıq onu yaddaşında həkk edir. Əyani şəkildə yaddaşda daha yaxşı qalır. Liseyin direktoru Elnur Gülmaliyev bildirib ki, ənnəvi olaraq hər il keçirilən bu tədbirdə istedadlı yeniyetmələr tədris ilində mənimsədikləri bilikləri təcrübədən keçirərək bilik səviyyələrini nümayiş etdirirlər. Ənənəvi olaraq hər il tədris ilinin sonunda şagirdlərimizin il ərzində öyrənmiş olduqları biliklərini praktiki şəkildə özləri ardı təcrübə eləyərək bütün digər məktəblərdən, rayon məktəbindən bura gələn şagirdlərə göstərməyə çalışırlar. Bu gün də yenə bütün fənlərdən, istər dəqiq, istər humanitar fənlərin birliyi, bərabərliyi, fənlərarası əlaqə, inteqrasiya və eyni zamanda şagirdlərin öyrənmiş olduqları dərs əsasında öyrəndiklərini burada göstərmələri üçün belə bir fürsət verdik şagirdlərə və orta məktəb şagirdlərini dəvət elədik ki, bu tədbirimizdə iştirak eləsinlər. Onu da qeyd edək ki, liseyin təcrübəli şagirdləri ilə Azərbaycanın elm sahəsinə öz töhfələrini verməkdə davam edir. Reyhan Cəmalova kimi istedadlı yeniyetmələrin üzə çıxmasına yardımcı olur.